Axşamınız xeyir, mənim xalqım. Mən bugün bir çox məsələlər toxunasıyam. Mən elə gəlir ki, bu sizin üçün maraqlı olar. Əvvəl ondan başlayayım ki, bizim ermənilərlə fərqimiz nədədir? Biz niyə beləyik, onlar niyə elədilər? Bu sualın cavabını mən çox axtardım, çox düşündüm, illər boyu maraqlanmışam və nəhayət gəldiyim qərar ondan ibarət oldu ki, ermənilər millətçidirlər, amma vətənpərvər deyildilər. Biz amma millətçi deyildik, vətənpərvər idik. Ermənilərin vətənpərvər olmamalarını mən onunla əsaslandırıram ki, bunlar dünyanın hər yerinə səpələnmişlər, vətən anlayışı yox idi bunlardan ötürü. Və son illərin gedişatında, daha doğrusu mənim oxuduğum kitablara əsaslanaraq bunu deyirəm ki, deməli, Qriqoryanska Enksiklopediya, Ermənski İstoriya, bütün bunları yekunlaşdırandan sonra gəldiyim nəticə ondan ibarət oldu ki, ermənilər həqiqətən millətçi də vətənpərvər deyirlər. Amma tarixin gedişatında onlar millətçiliyi bir az da qüvvətləndi və bu 30 ilin civarında vətənpərvərləşdilər. Amma bizdə az çox vətənpərvərlik hissi var idisə, onu da get-gedə itiririk. Millətçiliyimiz əvvəlcədən yox idi. Millətçi deyənə dərhal millətçi damğası vururdular, nə bilim, çox başına oyunlar gətirirdilər. Və bir də xahişən bir məsələyə fikir verin. Həmən bu Qriqoryanska Enksiklopediyada çox qəribə bir söz var. O mənim diqqətimi cəlb elədi. Bu çox az nüsxə ilə çıxıb. Onu tapa bilməzsiniz, əldə edə bilməzsiniz. Orada belə bir misal var. Deyir ki, əgər mən bir qadını sevirəmsə, əgər bilsəm ki, həmin qadını başqa bir kişi də mənim qədər sevir, o mənim düşmənimə çevirirlər. Biləndə ki, əgər mən öz xalqımı, millətimi sevirəmsə, bir nəfər də mənim qədər millətimi, xalqını sevirsə, o dərhal siyasi görüşlərindən asılı olmayaraq, kimliyindən asılı olmayaraq mənim ən yaxınıma çevrilir. Birisi də bu böyük sözdür. Bir də misal gətirmək istəyirəm, bu Cleveland xəstəxanasında belə bir professor var ya da, neyroxirurg, ADO. Onun bir sözü var, deyir ki, bir insana bir söz deyəndə, o dərhal eşidir, gözü ilə görür, qulağı ilə eşidir və bunu alır, dərhal beynində bunu həzm eləyir. Həzm ancaq mədədən ibarət olmur ki, beyin də həzm eləyir və dərhal da tərəfi müqabilə 10-12, uzağı 15 saniyə ərzində cavab verir. Artıq bu sualı eşidə-eşidə bunu beynində həzm eləyir, buna cavab hazırlayır. Bizdə mə nədənsə söz deyən kimi dərhal saniyənin 1/1 necə deyirlər, ölçüsündə cavab hazırlığına cavab verilir. Mən bu misalı nəyə görə mən gətirdim? Bilirsiniz, mən ötən çıxışımda mən demişdim ki, Əli İnsanov haqqında çıxış elədim və 27 dəqiqədə çıxışımda 27 dəfə mən dedim ki, mən Əli İnsanovun tərəfində deyiləm. Belə bir partiya var, Haqq Ədalət Partiyası. Bu nə partiyadır? Birisi, əvvəl mən istədim İttihad və Tərəqqi Partiyası olsun. Nəyə görə? Rəhədə sözü ərəb kəlməsi, yəni birləşmək və inkişaf eləmək. Tərəqqi də inkişaf deməkdir. Bu söz keçmədi, oldu haqq və ədalət. Bilirsiniz, haqq və ədalət nəyə görədir bu söz? Mən yenə orada bir söz edim, əgər fikir ayrılığı olacağı təqdirdə, mən o partiyada yoxam. Amma bəzi əldə qayırma, demirəm üzlənirək, əldə qayırma, jurnalistlər ki, var ki, kimlərinsə fası ilə üstümə qısqırdıldılar, mən onlara cavab vermək istəyirəm. Əvvəla, haqq və ədalət nə deməkdir? Mənim birinci fikrim, zikrim, mayam yoğurlu millətçiliklə, mənim fikrim də millətçilikdir. Orada var ki, mənim haqqım tapdanıbsa, Qarabağ məldən gedibsə, haqqımı bərpa eləməliyəm. Haqqımı bərpa eləməm, sonra ədalətli müharibə olmalıdır. Nə demək ədalətli müharibə? Kimliyindən və nəsiliyindən, kimin oğlu və kimin nəvəsi olmasından asılı olmayaraq hamı müharibədə iştirak eləməlidir. Ədalətli müharibə. Birinci müharibə, torpağın bərpa olunmalıdır. Söhbət bundan gedir. Bunu başqa səmtə yönətdiniz siz, öz şuursuzluğunuzdan. Kimlərsə sizə pas verdi və siz də qısqırdıldınız nominal familiyalarla. Mən orada həmin günü, deməli, noyabrın 24-də, mən orada bir Əli İnsanovdan başqa heç kim tanımırdım. Mən Əli İnsanovu, münasibətim olub onun həbsindən əvvəl. Mən nə demək istəyirdim orada? Mən orada o məclisəkdə heç birini tanımırdım mən.
Mən orada münasibətim oldu. Mən nazir mavin olmuşam, Əli İnsanovda nazir oldu. Münasibətlərimiz var idi bizim. İndi bu yadınızda qalsın, mən bir qədər əvvələ qayıtmaq istəyirəm. Yadınızda varmı, mən buradan çıxış edirdim dəfələrlə. Deyirdim ki, ziyalılar birləşsin, ziyalılar ərlə versinlər. Millətə düşdüyü vəziyyətdən ziyalılar çıxarda bilər. Heç kim mənə dəstək verə olmadı. Heç kim əlini uzatmadı mənə. Sonra baxdım, gördüm ki, ziyalılara qınamaq olmaz. Çünki respublikada ziyalı qalmayıb. Yazısı gedib, bəstəkar gedib, rəssam gedib, həkim gedib, professor gedib, hamı gedib. Heç kim qalmayıb. Ondan sonra dedim, millətçilik cəmiyyəti yaratdım mən. Bu da gündən günə vüsət tapdı və genişləndi. Amma bir nəfər ziyalı demədi ki, gəlin, mən də millətçi cəmiyyətin üzvü olum. Bizdə var idi, bizdə ziyalı o demək deyil ki, elmi dərəcəsi olsun, xeyr. Düşüncə itibarilə ziyalı olsun. Bizdə məsələn, kəndçi də var, fəhlə də var, neftçi də var, sürücü də var, həmən mənim bu qurumumda millətçilər, təpədırnaq millətçilər. Çoxları da bunların demək olar ki, bir 60%-ə qədər bunlar Qarabağdandılar. Və Əli İnsanov tərəfin təklif olan kimi mən getdim buna. Amma bu demək deyil ki, bu həmən partiya yaranıb. Bu partiya xəyaldadır, fikirdə də, dildə də ancaq. Hələ yaranmayıb, heç bir qeydiyyatdan keçməyib, heç ona imza atılmayıb. Və mən demişəm, diqqətlə baxsanız görərsiniz, mən demişəm, fikir ağırlığı olacağı təqdirdə mən o partiyada yoxam. Mənim üçün birinci millətdir, ikinci vətəndir. Yadınızda qalsın. Və bunu siz başqa səmtə yönətdiniz. Axı mən dəfələrlə buradan demişdim ki, millətçilik, millətçilik, millətçilik. Bunu siz başa düşmürsünüz. Əgər mənim fikrimi dəstəkləyən varsa, mən dərhal həmin adamın yanında ola bilərəm. Amma orada olanların, Əli İnsanovdan başqa, heç birini mən tanımırdım, tanımıram. Mən demişim, əgər bizi fikir birləşdirirsə, mən orada varam. Ancaq və ancaq haqq və ədalət mənim haqqım tapdanıbsa bu günlərin, haqqım bərpa eləməliyəm. Bilirsiniz, bu ədalətli müharibə getməlidir. Hamı nədənsə müharibə deyəndə deyirik ki, silahlar alırıq, qüvvətli ordumuz var, ortada bir şey yoxdur. Bu nə qədər davam eləyəsidir? Sonsuz sayda, sonsuz illərə qədər davam eləyəsidir bu məsələ. Mənə başa düşmədiniz siz. Mənə sizin şərhləriniz, düzdür, şərhlərdə 700-dən çox şərh var 2 gün içində yaranıb. Onun bir 90-92% mənə dəstəkləyir, 3-4% də belə qəhnala qəh müxavirib. Bilirsiniz, indi söhbət gedir parlamentin buraxılmasını. Keçim ikinci məsələyə. Bilirsiniz, bu parlamentin buraxılması güya islahatlar gedəsidir. Bu da mənə aydın olmur. Nə islahat? 2 nəfər yaşlı başnazir müavirinin işdən çıxması. Mən o zaman bunu demişdim. Birinci mən demişdim ki, bu islahat deyil. Başnazirin dəyişilməsi, 2 nəfər başnazirin müavirinin işdən çıxması, ondan sonra bir nazirin ləğv olunması, nə bilim, 3-4 nazirin birləşməsi. Bu islahat demək deyil. Bunu mən demişdim, ay yarım, 2 ay bundan qabaq. O zaman demişdilər ki, yox, bu islahatdır. Hindu islahat deyənlər özləri deyir ki, islahat etmək lazımdır. Çox qəribədir. İslahat Qarabağdan başlamalıdır. İslahat Qarabağdan başlamalıdır. Mənim torpaqlarım geri qayıtmalıdır. Bilirsiniz, dünyada biabır olmuşuq biz öz bacarıqsızlığımızla. İndi bilirsiniz, sözsüz ki, indi bu, necə deyərlər, islahat adı altında yenidən bu parlament seçkiləri keçiriləsir. Nə zaman, 2 aydan sonra, ay yarımdan sonra mən deyə bilmərəm. Amma məsələ bundadır ki, yenə bir dairə cızılıb və bu dairənin daxilində İslahatlar gedəsidir. Kənar adam bura girə bilməz. Kənar adam bura daxil ola bilməz. Kim kimdən ailəvi yaxındır? Kim bu ailəyə yaxındır? Kimin qızı kiminsə qızı ilə rəfiqədir? Kiminsə həyat yoldaşı kimlə rəfiqədirsə? Bunun daxilində parlament seçiləsidir. O kimlər ki, 1 kilometr üzə bilirlər, onlar olmayasıdır sözsüz ki. Kim ki, 10 dəfə turnikdə qalxa düşə bilirsə, o da olmayasıdır yəqin ki. Təzələrini aparasıdırlar. Çarxoza kim kəllə vura bilirsə, üzə bilirsə, onları təyin eləyəsidirlər. Bu islahat demək deyil. Və indiki bu çətin şəraitdə, bu ac vaxtımızda bizim filan qədər pul xərcləyib, necə islahat adı altında kimlərə sərəvac verə biləcək parlamentin seçilməsini mən düzgün saymıram. Öz fikrimi deyirəm. Birinci islahat başlamalı Qarabağdan. Mən yenə vəki fikrimə qayıdıram. Bilirsiniz, bizdə vətənpərvərlik var idi, millətçilik yox idi. İndi vətənpərvərliyi unutduq biz.
Çünki səpələnirik, get-gedə səpələnirik, dünya səpələnir. Millətçiliyi də unutmuşuq biz. Amma yadınızda qalsın, 20-30 ildən sonra bizdən törənən gələcək nəsillər ki, fikirləşəsədirlər ki, artıq bunlar dilemma qarşısında qalacaqlar. Gəncə və Naxçıvan məsələsində. Onda deyəsədirlər ki, neyiniyək? Babalarımız Zəngəzuru verdi, ulu babalarımız Zəngəzuru verdi, babalarımız Qarabağ verdi, biz də verdik Naxçıvandan Gəncəni. Və bu davam eləyəsidir. Və ermənilər vətənpərvərləşdilər. Həm millətçi, həm vətənpərvər. Mən millət yolunda, millətçilik yolunda, vətənpərvərlik yolunda lazım gələrsə, şeytanla da, iblislə də mən dostluq edirəm. Tək mənim vətənimin torpaqları bərpa olunsun. Tək mən bilim ki, mən millət kimi özümü göstərə bilirəm. O silahlar ki, alırıq, silahlar ki, mən istifadə eləməyəcəm. Nəyə lazım? Amma o kimlər ki, mənim üstümə qışqırtdılar mənim üstümə. Onlar bir şeydən çıxartdılar ki, papadan artıq katolik olmaq olmaz. Respublikada məndən artıq millətçi yoxdur. Mənim yuxum dərsə çəkilib, yoxdur yuxumda. Gecə günü fikirləşim, millətin bəlası, millət yox olmaq ərəfəsindədir. Hamı baş götürüb gedir bu torpaqdan və əhalimiz gedir, torpağımız da kisilir. Yaddan çıxartmayın bunu. Bəli, torpaqların bərpa olunması yolunda, millətçilik yolunda mən bütün şəxsi ambisiyaları ataram bir kənara, fikirləşirəm ki, iblisin özünə mən dostluq etməyə hazıram. Qarabağ tək Qarabağlılarınki deyil, Qarabağ Azərbaycanındır. Bunu biz üstümüzdən atmalıyıq, bu namussuzluğu. Bizdə belə bir söz var, deyirlər, gözü ilə görənlik. O çox pis sözdür. Bizim bütün kişilərimiz içimə qarışır, gözümüzdən görürük bütün biabırçıqları. Ermənilər artıq Dağlıq Qarabağda yollar çəkirlər, məktəblər tikirlər, xəstəxanalar tikirlər. Bəs biz nə edirik? Qarabağla bağlı nəsə eləmişik, heç nə. O ki, qaldı, o, yəni, hansı ki, hamının narahat edir bu məsələ. Niyə mən deyəndə ki, Millətçi Cəmiyyət Partiyası yaratdım, buna reaksiya vermədilər? Əli İnsanovla, bilirsiniz, bu bir sözdür, bir xəyaldır. Hələ heç yandan qeydətdən keçməyib, hələ bu ortada heç nə yoxdur. Belə bu, yuxarı təbəqədə oturanların narahatçının səbəb olan bir şey yoxdur. Mən yenə deyirəm, əgər mənim dediklərim uyğun gəlməzsə, millətçilik və torpaqların bərpa olunması həmin bu partiya nizamlanmasında yoxdursa, mən yoxam orada. Əgər varsa, yenə dediyim kimi, kimliyindən asılı olmayaraq mən ərlə verim, mübarizə etməyə hazırım, tək ki, mənim torpaqlarım geri qayıtsın. Mən yenə deyirəm, hələ partiya qeydətə alınmayıb, qeydətdən keçməyib, heç kim bir imza atmayıb, hələ xəyallarda. Əgər burada millətçilik varsa, mən orada varam. Torpaqlarımızın geri alınması varsa, mən orada varam. Yoxsa, mən orada yoxam. Mən bunu deyə bilərəm. Bu bilin. O ki, qaldı, necə deyərlər, islahatlara, bu parlamentin buraxılması, yenidən yığılması bu islahat deyil. İslahat Qarabağdan başlamalıdır. Dediyim kimi, bir də yadında bir məsələ qalsın. Belə bir Singapurda olub Lee Kuan Yew, Singapurun olub birinci başnaziri. O, öz ölkəsində, deməli, apardı islahatlar və bu ölkədə rüşvətin qarşısı alındı. Bir ilə iki ilə rüşvətin qarşısı alındı. Və buna sual verəndə, necə oldu sən bu korrupsiyanın qarşısını aldın? O dedi, birinci ən yaxın qohum qardaşlarıma, korrupsiyanın məşhur olanları tutdum və güllələtdirdim. Və xalqın gözü qoxdu. Birinci özümünkilərdən başlamalıyam. Özümünkiləri mən həbs elədim. Yaxın dostlarımı, ətrafımdakıları mən güllələtdirdim. Edam elətdirdim, bəlkə güllə döydü, bəlkə edam idi o zaman və xalqın gözü qoxdu ki, bu ki, öz yaxınlarına bu cür zülüm eləyirsə, deməli, bizə də eləyə bilər. Və heç kim korrupsiyayla məşğul olmadı, rüşvətlə məşğul, rüşvətin kökü belə kəsildi. Saakaşviliyə sual verdilər ki, necə oldu ki, sən rüşvətin kökünü kəstin? Deyir, birinci özüm almadım. İndi oturun fikirləşin. Mən hara işarə eləyirəm? Birinci özüm almadım. Və bir də Lee Kuan Yew. Deyəcəklərim bu qədər, gecəniz xeyrə qalsın.